Cəlilabad rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslər saxlanılıb. Onlardan birinin oğurluq əməllərinin üstü də açılıb. Əməliyyat axtarış tədbirləri nəticəsində rayon sakini əvvəllər məhkum olmuş Cəfər Qurbanov saxlanılıb. Şəxsi axtarış zamanı ondan 20 qrama yaxın heroin aşkar olunub. Əməliyyat tədbirlərinin davamı olaraq həmin şəxsin yaşadığı evə keçirilən baxış zamanı həyətdəki yardımcı tikilidən ayrı-ayrı bağlamalarda ümumi çəkisi 5 kilograma yaxın heroin aşkar olunaraq götürülüb. Cəlilabad rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri digər əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən daha 4 nəfər rayon sakini Əlifsət Məmmədov, Cavid Quliyev, Araz Mahmudov və Zülfüqar Eyvazov saxlanılıblar. Şəxsi axtarış zamanı onlardan narkotik vasitə heroin aşkarlanıb. Aparılan araşdırmalarla Zülfüqar Eyvazovun həmçinin Cəlilabad şəhər ərazisindəki evlərdən birindən 400 manat dəyərində tikinti materialları oğurladığı da müəyyən edilib. Faktlarla bağlı araşdırma aparılır.